Təsəvvür edin ki, siz Excel-də hər hansı bir problemi həll etməyə çalışırsınız. Məsələn, naməlum bir dəyəri tapmağınız gərəkir ki, siz bu dəyərə müxtəlif qiymətlər verməklə hər yolunu axtara bilərsiniz. Lakin bu üsul həm çox vaxt aparır, həm də çox qeyri-dəqiq üsuldur. Excel sizə məlum olmayan bir dəyəri tapmaq üçün çox mükəmməl bir funksiya yaradır ki, bu da verilənlər vərəqində mövcud olan nə əgər təhlili funksiyasıdır. Biz bu video dərsliyimizdə sizə bu funksiyadan necə istifadə olunması qaydasını öyrədəcəyik. Əvvəlcə yazdığım nümunəyə baxaq. Burada bir tələbənin müxtəlif imtahanlardan topladığı bal qeyd olunur. Və son olaraq bizə bu balların ortalamasını tapmaq lazımdır ki, biz də bilirik ki, həmin ortalama bal minimum 70 olmalıdır. Tələbə İlk 4 imtahanın nəticəsini bilir, lakin test 3-ün nəticəsini bilmir və buna görə də hər hansı bir təxmini qiymətlər yazmaqla ortalamanın minimum 70 olduğunu yoxlaya bilər. Yəni, başqa sözlə desəm, test 3-ün qiyməti minimum o qiymət olmalıdır ki, son olaraq ortalama nəticə 70 olsun və əgər müxtəlif qiymətlər yazsaq, bu çox vaxt itkisi aparacaq. Və ona görə də mən nə əgər təhlili funksiyasından istifadə etməklə bu məsələ üçün ortalamanın 70 olması üçün test 3-ün qiymətinin minimum neçə olmasını tapacağam. Bu funksiyadan istifadə etməklə əvvəlcə burada olan xananın üzərinə klikləmək və daha sonra isə nə əgər təhlili funksiyasından parametrin seçilməsi əmrini basmaq lazımdır. Nə əgər təhlili funksiyasında 3 seçim vardır ki, biz parametrin seçilməsi üsulu ilə təhlili araşdıracağıq və bura klik etdikdə mənə ortalamanın lazım olduğu, yəni ortalama tələb olanan xananı ilk olaraq xana təyin etdə yerləşdirirəm. Daha sonra isə həmin xananın qiymətinin neçə olmasını qeyd edirəm ki, bayaq da qeyd etdiyim kimi ortalama minimum 70 olmalıdır ki, tələbə bütün imtahanlardan keçmiş olsun və 70 qiymətini qeyd etdikdən sonra dəyişən xanaya görə xananı qeyd etməklə buraya klik etdikdən sonra həmin xananın üzərinə gəlirəm və dəyişən xanaya görə bura mən B5 xanasını qeyd edirəm və OK düyməsini basdıqdan sonra artıq hesablama əməliyyatları aparıldı və yenidən OK düyməsini basıram. Gördüyünüz kimi test 3-ün nəticəsi minimum 90 olmalıdır ki, tələbənin ortalaması 70 olsun və tələbə imtahanlardan keçmiş olsun. İndi isə sizə nə əgər təhlili funksiyasını başqa bir misal üzərində göstərim. Şit it vərəqinə keçdikdən sonra bu məsələyə baxaraq, təsəvvür edin ki, siz bir avtomobil almaq istəyirsiniz və bu avtomobil üçün ayırdığınız miqdar 20.000 manatdır. Bu avtomobili kreditlə ayırmaq istədiyinizdə həmin krediti ödəmək üçün 60 ay vaxt qoymuşsunuz. İndi siz bu qiymətlər əsasında hər ay nə qədər ödənişin aparıldığını bilmək istəyirsiniz ki, biz də bu ödənişin mövcud düstur vasitəsilə hesablayacağıq. Bunun üçün düsturlar vərəqində maliyyə seçimini seçərək buradan lazım olan düsturu axtarırıq. Və PMT düsturunu seçdikdən sonra gördüyünüz kimi hər birinin üzərinə gəldikdə aşağı hissədə onun izahatı yazılır. Və funksiya sabit ödəməyə və sabit dərəcə faizinə əsaslanan periodik istiqraz ödəmə məbləğinə hesablayır. İlk olaraq buraya hər period üçün faiz dərəcəsini mən götürməliyəm. Bunun üçün faiz dərəcəsi xanasını seçirək, bir illik kredit götürmək istəyirsinizsə, onu 12-ni bölməyiniz tələb olunur. Və daha sonra buraya istiqraz üçün ödəmələrin ümumi sayı tələb olunur ki, mən də 60 ödəmə edəcəm. Yəni, 60 ay ərzində ödəmələri etməyimi hesablamışam. Burada isə hazırki qiymət və hal-hazırda ödəmələr sırasında bərabər olan ümumi məbləği qeyd etməliyim tələb olunur ki, ümumi məbləğim də mənim 20.000 olduğuna görə bu hücrəni qeyd edirəm. Və
Digər seçimlərin yazmağın tələb olunmur və buna görə də OK düyməsini basdıqdan sonra gördüyünüz kimi artıq mənə nəticəni çıxarmış oldu ki, burada da mənim düsturum qeyd olunmuş oldu. Və burada mən avtomatik olaraq bu düstur faiz dərəcəsini 0 hesabladı. Çünki mən faiz dərəcəsinə heç bir qiymət daxil etməmişəm. Lakin bildiyiniz kimi, əgər kreditə bir avtomobil götürürsünüzsə, mütləq onun faiz dərəcəsini də hesablamaq lazımdır. Çünki krediti götürən haftır hər bir avtomobil üzərinə faiz dərəcəsi müəyyən bir miqdarda qeyd olunur. Bunun üçün mənə verilənlər vərəqində nə qədər təhlili funksiyası lazımdır ki, bu funksiyadan istifadə etməklə mən faiz dərəcəsini hesablaya bilərəm. Mən əgər istəyirəmsə ki, aylıq ödəniş 400 olduqda mənə faiz dərəcəsini nə qədər gələcəyini göstərsin. Bunun üçün bu xananı 400 qeyd etməklə faiz dərəcəsini hesablayacağam. Və yenidən həmin xananı seçməklə verilənlər vərəqindən nə qədər təhlilini klik etdikdə və parametrlərin seçilməsi bölümünə keçdikdə mən bura xana təyin edə bilərəm. Ödəniş xanasının qiymətini təyin edirəm və qiymət olaraq mən bayaq da qeyd etdiyim kimi $400 qiymətini götürmək istəyirəm ki, bildirdiyim kimi hər ay 400 ödədikdə mənə nə qədər faizin gəldiyini məni maraqlandırdığı üçün bura 400 qiymətini qeyd edəcəm. Lakin mənfi 400 yazmalıyam. Çünki nə görə? Çünki mənim daxil etdiyim aylıq qiymət ümumi cəmdən çıxıldığına görə mən bura mənfi 400 qoyacağım ki, hər ay ödəmə apardıqda ümumi cəmdən həmin ödəmə apardığı miqdarları çıxsın. Dəyişən xanaya görə qiyməti isə bu xananı götürürəm və faiz dərəcəsi burada hesablanacaq. Və OK düyməsini basdıqdan sonra bir daha OK düyməsini basdıqda gördüyünüz kimi mənim faiz dərəcəm qeyd olunmuş oldu ki, avtomobili götürdükdə faiz dərəcəm 7,42% təşkil etmiş oldu. Bu dərsimizdə sizə nəyə gəl təhlili funksiyasının necə istifadə olunduğunu və naməlum dəyərlərin bu funksiya vasitəsilə necə tapıldığını başa saldım.